Ağdamın mina xəritələri müqabilində 15 erməni ölkəsinə təhvil verilib. Bununla bağlı Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumatda qeyd edilib ki, əldə edilən razılığa əsasən bugün Ermənistanın Ağdam rayonu üzrə 97 min tank və piyada əleyhinə minanın özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə təqdim etməsi müqabilində saxlanılan 15 erməni Azərbaycan-Gürcüstan sərhədində Gürcüstan nümayəndələrinin iştirakı ilə Ermənistana təhvil verilib. Nazirliyin məlumatında o da vurğulanıb ki, bu humanitar aksiyanın həyata keçirilməsində Gürcüstanın baş naziri İrakli Qaribaşvili başda olmaqla Gürcüstan hökumətinin dəstəyi təqdir edilir. Eyni zamanda prosesə verdikləri töhfəyə görə ABŞ dövlət katibi Antony Blinken başda olmaqla dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi vəzifəsini icra edən Filip Rikerin, Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin və ATƏT-in İsveç sədrliyinin vasitəçilik rolu xüsusilə qeyd edilir. Mina xəritələrinin əldə edilməsi 10 minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını və sağlamlığını təhlükədən xilas edəcək. Prezident İlham Əliyev tərəfindən Ağdamda əsası qoyulan yenidən qurma layihələrini və məcburi köçkünlərin qayıdışı prosesini sürətləndirəcək deyə Xarici İşlər Nazirliyindən bildirilib.